puan. O burada. Melih. Bu vaziyette el gelir. Eksmen tutursunuz, eksilak var. Diğer el gelir buradan, küreyden tutursunuz. Burada fırlatmak lazımdır, başı geçirdir sıfıra. Yani zahvat tuturuq, diğer el gelir eks tarafdan. Biz keçmişik. Şimdi vaza buradan ve eksilerini böyle boğurduk. İndi isə el gelir bura, bir el boğaza attım. Bu ne kadar rəqib boğaza yaxın tutsanız o kadar yaxşıdır. Bu geldi yaxın, ama aralı tutsanız bunu eləsən boğulmayacaq. Ona göre el yaxın olmalı ki boğaza, digər el gəlir kürəkdən tutanda, kürəkdən. Ve bu vəziyyətdə boğuruz. El attı, geldi, ayaq boğuldu. Belə də edirlər. Zaxva tutduz. Bir tərəfi tutmuşuz. Bura. Dartız sözünüzə. Bak, zahvat güləşirsiniz. Bir tərəfi tutmuşuz buradan. Kürəkdən. Bu əli dartırsınız bunu tərəfə. Dartanda əl keçdi. Başının üstündən. Başının üstündən keçəndə əl kürəkdən tutmuş. Hop, boğuldu. Ona görə bax. Geldi zahvat. Yukarıdan çekme. Zahva tuttuk. Bu el attık küreye. Küreye attık. Boğma fendi elemeyeceğinde bunu fıradırıp durur. Bu fıradan da başı gelir kesir burası. Kesen kimi el boğma. Dirseğiyle buradan gelir. Ayakları da kres edirsiniz. Of boğma. Ver güleşende ne olur? Bu vəziyyət. Rəqib gəlir, var iş. Hop, zahva tutmuşuz. Bu vəziyyətdir. Gördünüz? Əl atmış küləyə. Küləyə atan kimi bir daha burada. Hop, baş kəpsdi. Su. Oğur.